Hər kəs salam deyirəm. Süleyman müəllimin tələbəsi mənim adım Nihat. Bu günləri sizlərin bir yerdə müxtəzər orman cüstörlərini izlə edəcəyik. Müxtəzər orman cüstörləri 7 dənə deyən, ofisin bütün misallarda elə o 7 cüstörlərlə istifadə edə bilərsiniz. Birinci başlayaq x-in kvadratı ilə. X-in kvadratı, bu kvadrat çərçivəsində boş-boşuna verilməyib. X-in kvadratı x-ə bərabər olan parçanın üzərində çəkilmiş figurun sahəsinə bərabərdir, yəni bu hissə. Məsələn, x-in kubuna da baxaq. X-in kubu, x-ə bərabər olan parçanın üzərində çəkilmiş kubun həcminə bərabərdir. Burada x-dir. X-in kubu da x-ə bərabər olan parçanın üzərində çəkilmiş kubun həcminə bərabərdir. İndi bunlar bizə nə işə yarayacaq? Məsələn, gəlin baxaq. A üstə gəlsin B-nin mərtəzə kvadratına. A üstə gəl B-nin mərtəzə kvadratı. Buradan bura olan hissə A-dır. Buradan bura olan hissə isə B-dir. Bura A-dırsa, deməli bu hissə də A-dır, bura da A-dır, bura B-dir, bura da B-dir, bura B-dirsə, deməli bu hissə də B-dir, bura da A-dır. Burada kvadrat, kvadratın sahəsi A-nın kvadratına bərabərdir. Burada A ilə B-nin, buranın da sahəsi A ilə B-nin, burada B-nin kvadratına bərabərdir. Burada A, B-yə bərabərdir. Onda A üstə gəl B-nin kvadratı olacaq. Kvadratı olacaq. A kvadratı üstə gəlinsin 2AB. Üstə gəlinsin B kvadratına. İkinci düstur olacaq. Onda A çıxılsın B-nin mərtəzə kvadratı. A kvadratı çıxılsın 2AB. B üstə gəlsin B kvadratı. Üçüncü düstur olacaq. Üçüncü düstur olacaq. A kvadratı çıxılsın B kvadratı. Bu düsturun həndəsə üzrə anlayışı. Bura A-dır, burada B. Bu hissə B-dir. Burada A ilə B-ni, A kvadratına B kvadratını çıxdıqda bu hissə qalacaq. Onda deməli, bura B-dir, bura B-dir. Bu hissə A-dır, bu hissə A-dırsa deməli, bu hissə A-dır. Bu hissə B-dir. A ilə B-ni burada, bura olacaq da A çıxılsın B. Burada olacaq. A çıxılsın B. Onda bunun açışı olacaq. A vurulsun. A çıxılsın B. Üstə gəlinsin B vurulsun. A çıxılsın B. Ortaq götürürük. A çıxılsın B-ni. Yerdə qalır. A üstə gəl B. A kvadratı çıxılsın B kvadratında A üstürü bəyənsin olacaq. Keçək dördüncü düstura. Dördüncü düsturumuz olacaq. A kubu üstə gəlinsin, B kubu. Bu düsturun açılışı olacaq. A üstə gəlinsin, B. A kvadratı çıxılsın, A. B üstə gəlinsin, B kvadratı. Beləncin olacaq. Beşinci düsturumuz A kubu çıxılsın, B kubu bərabərdir. A çıxılsın, B. A kvadratı üstə gəlsin, A, B üstə gəlsin, B kvadratı. Beşinci düsturumuz da belə olacaq. Altıncı düstur, A üstə gəl, B-nin mərtəzə kubu bərabərdir. A kubu üstə gəlsin, 3A-nın kvadratı B, üstə gəlsin, 3A, B-nin kvadratı, üstə gəlsin, B-nin kubu.
7-ci düsturumuzda bunun əksi A çıxılsın, B'nin kubu bərabərdir. Bu düsturda olacaq A kubu çıxılsın 3A'nın kvadratı B üstə gəlsin 3A B kvadratı çıxılsın B'nin kubu. Müxtəsər bu düsturları bu qədər idi. Bizim toplam 7 dənə müxtəsər düsturumuz var. İstənilən misal bu düsturlarla izah etmək olar, yəni yazmaq olar. İndi bunlara aidən misal düşəcək. Gəlin də ona baxaq. Məsələn, bizə verərlər A üstünə gəlsin. A bir bərabərdir 6. Bizdən istəyirlər ki, A kvadratı üstə gəlsin, A kvadratı böl, su. İndi uşaqlar, bəzi uşaqlar götürür bunun üçün ayrı düstur əzbərləyir. Yəni bunu müxtəzəm o düstur üçün verirlər. A üstə gəlsin, müxtəzə kvadratı bərabərdir 6-nın kvadratına. İndi bunu müxtəzəm vurmaya kimi yazsa, olacaq A kvadratı üstə gəlsin 2 vurulsun A vurulsun A bölünsün 1 üstə gəlsin A kvadratı böl 1 bərabərdir 6-nın kvadratı 36. Bu ikisi getdi. Bizdən də soruşmuşdu, istəyirdilər ki A kvadratı üstə gəlsin A kvadratı böl 1 2-ni atırıq bura çıxıb 2 bərabərdir 34-ə. Yəni, bu misalı beləncə müxtəzəmlə düstur əzbərləmə var. O, bayaqlarım dediyim ki, uşaqlar götürür, beləncə düstur əzbərləyir. Sırıq 2. Belə düsturlar əzbərləyir. Amma bunun müxtəzəmlə düstur əzbərləyən bənəsərləmə var. Bir dənə də başqa misala baxaq. Müxtəsər vurma düsturundan topluda 19-cu sualı baxaq. Müxtəsər vurmaya aid bir dənə də belə misal deməklar. Bu da müxtəsər düsturdur. Bura A-dır, bura da B-dir. Bayaq dediyim kimi A çıxılsın, B-nin mövcudu kvadrat üstünə sıxılar eləyəcək. Bura A-dır, bura B-dir. Onda olacaq 6 çıxılsın 2x bərabərdir A-ya. 7 çıxılsın 4x də bərabərdir B-yə. Müxtəsər olmaya əsasən bunu olduğu kimi saxlayacaq. 6 çıxılsın 2x çıxılsın 7 4x kvadratı. Bu olduğu kimi qalacaq. 6 çıxılsın 2x. Mürtəzədən qabağında mənfi işarəsi olduğuna görə bunlar əks çevriləcək, olacaq mənfi 7, üstə gəlsin 4x. 6-dan mənfi 7 çıxanda eləyir mənfi 1, üstə gəlsin 4x-dən 2x-i çıxdıqda 2x-in mürtəzə kvadratı. Bu misalda bələncəsində rahat həlləmə olur müxtəsər vurma düsturundan. Yəqin ki, hər kəs aidin oldu. Sağ olun, sağ olun.